8 noyabr zəfər günü münasibətilə elan olunan amnistiya 17 min nəfərə şamil edilir. Artıq amnistiya aktı ilə bağlı 20-yə yaxın şəxsin işi prokurorluğa təqdim edilib. Ədliyyə Nazirliyindən bildirildi ki, amnistiya aktının icrası üçün zəruri olan bütün tədbirlər 4 ay müddətində həyata keçiriləcək. Amnistiya cinayət hadisəsi törətmiş şəxslər barəsində dövlətin iradəsi ilə həyata keçirilən humanist bir tədbirdir. Verilməsi dövlətin müstəsna səlahiyyətinə aid olan amnistiya aktı bir qayda olaraq ölkədə baş verən mühüm hadisələrlə bağlı olur. Ya iqtisadi sahədə, ya sosial sahədə böyük nailiyyətlər və yaxud da hansısa bayram ərəfəsində olan tədbirlərdir. Bugünkü amnistiya aktını biz müzakirə edirik, qeyd etmək istəyərdim ki, amnistiya haqqında yeni qərar dövlətimiz və vətəndaşlarımız üçün çox qürur verici və uzun illər arzulanan möhtəşəm bir hadisəyə, vətən müharibəsində qazanılmış tarixi qələbənin birinci il dönümünə, yəni zəfər gününə həsr olunmuş amnistiya aktıdır. Və proqnoza görə, bugünkü gündə biz onu deyə bilərik, prepensiyar xidmət üzrə təxminən 5800 nəfərə məhkuma bu amnistiya aktının şamil olunması, probasiya xidməti üzrə 8800 nəfər məhkuma şamil olunması gözlənilir. Gördüyünüz kimi, demək olar ki, ədliyyə orqanlarının adiyyəti qurumları tərəfindən amnistiyaya düşən şəxslərin bugün deyilib səsləndim, mən onu təkrarlamaq istəmirdim, 17 min nəfərə şamil olunması gözlənilir və demək olar ki, 17 min nəfərdən 15 min nəfərinə yaxını Ədliyyə Nazirliyi tərəfindən icra olunacaqdır. Amnistiya aktının xüsusiyyətlərini burada qeyd elədilər qısa. Mən bir-iki məsələni də qeyd etmək istəyərdim ki, sözsüz ki, bu amnistiya aktı genişliyinlə fərqlənir ki, həm əhatə etdiyi məhkumların sayı çoxluqdur, həm də sözsüz ki, orada bir-iki məqam olundu, qeyd olundu burada ki, amnistiya aktını tək ədliyyə orqanları yox, məhkəmələr və istintaq təhqiqat orqanları da icra edəcəklər. Əvvəlki amnistiya aktlarından fərqli olaraq, bu o deməkdir ki, istintaq orqanı və yaxud təhqiqat orqanı tərəfindən hansısa bir vətəndaş haqqında cinayət təqibi həyata keçirilirsə və onun amnistiya düşdüyü halda sözsüz ki, istintaq orqanı amnistiyanı tətbiq edib, prokurorla razılaşdırmaqla o cinayət işinə xitam veriləcək. Dövlətin bu humanist qərarının şamil ediləcəyi insanlar arasında 6 yeni yetmə, 70-ə yaxın qadın məhkum da var. Amnistiya aktının icrası prosesində baş verə biləcək neqativ halların qarşısının alınması üçün də əlavə tədbirlər görülür. Bu proses başlayıb və onun, yenə də qeyd edirəm, dürüst vaxtında icrası üçün, mütəşəkkil qaydada icrası üçün cənab nazir tərəfindən həmən əmrə uyğun olaraq bizim əsas vəzifələrimizin biri də bunu sizlərə geniş ictimaiyyətə çatdırmaq idi. Çünki bunun həqiqətən də 4 ay icrasına müddət qoyulmağına baxmayaraq, məhkəmə, ədliyyə orqanları öz üzərinə düşən vəzifələri düşünürəm ki, tez bir zamanda icra eləyəcək. Bu zəfər amnistiyasının, belə deyək, fərqi ondan ibarətdir ki, bu həm də hələ qanunu qüvvəyə minməmiş hökmlərə və ibtidai istintaq məhkəmə baxışında olan məsələlərə aiddir. Və gördüyünüz kimi biz də həmən 5 noyabr qüvvəyə minib və 4 ay çəkən prosesdə bütün bu icraçıları dəvət eləmişik ki, siz həm nəzəri cəhətdən, həm praktiki cəhətdən məlumatlı olsun bizim kütləvi informasiya vasitələri, çünki sizin vasitənizlə biz ictimaiyyətə bax bu geniş məlumatları ötürə bilirik. Xatırladaq ki, amnistiyanın tətbiq ediləcəyi şəxslərin sayına və əhatə etdiyi cinayət məsuliyyətindən və cəzadan azad etmə institutlarının dairəsinə görə bu aktın ən böyük amnistiya olduğu qeyd edilir.